Türkiyədə baş verən zəlzələdən əziyyət çəkənlərə kömək məqsədi ilə dünyanın bir çox ölkələrindən hadisə baş verən əraziyə xilas edicilər göndərilir. Göndərilən heyətlərin tərkibində xüsusi təlim keçən itlər də var. Onlardan biri də Meksikadan gələn heyətin tərkibində xüsusi riskli xilas etmələrə cəlb olunan Proteo idi. Proteo, dağıntıların ən dərin hissəsində qalan və xilas edilməsi mümkün görünməyən iki nəfərin həyatını qurtarıb. Lakin bu zaman qəfil uçqun baş verib və Proteo dağıntılar altında qalaraq həyatını itirib. Xilas edici it üçün Türkiyədə vida mərasimi keçirilib. İnsanlar sosial şəbəkə hesablarında hadisə ilə bağlı təsirli statuslar paylaşaraq üzüldüklərini bildiriblər. Meksikanın Müdafiə Nazirliyi isə qəhrəman xilas edici itin ölümünü xüsusi bəyanatla qeyd edib.